Salam, hər vaxtınız xeyir. Bugün ayın 14-ü, noyabr 2021-ci il. Görən bu arayanı Zakir İsmail küçəsi ev 56-da yaşayan Xamur Məhərrəm Məhəmmədoğlu 2-ci qrup 50. Mən dəfələrlə müraciət eləmişəm Azərbaycan Respublikasının Prezidentinə, Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin, Sosial Müdafiə Nazirliyinin, Milli Məclisin məmurlarına müraciət eləmişəm. Əsasən müraciət eləmişəm. Birbaşa nazirlərin öz adı ilə, özlərinə, Milli Məclisin deputatlarına adı ilə. Lakin nədənsə gələn cavablar çox da qənaət bəxş deyil. Qısa deyəcəm, siz özünüz nəticə çıxardasınız. Bugün dostum Nicat müəllim Əhmədov gəldi, mənə dedi ki, bəs söhbət elədik. Düzünə düzü çox məhətdar qaldım ki, bu Goranba rayonu banisasında mənim də başım açılır bu oyun, bu vətəndaşım da başım açılır bu oyun. Özü hələm xəstəni özü getmək iqtidarında olmadığına görə onun yoldaşı aparır, yaxud da bibisini aparır bu adam. Elə bir xəstənin üstündə bu bir növ vəkil kimi gedir. Həm də ictimai bir şəxs kimi. Ki, baxsın, görsün, nə cür müalicə olunur, neyinir, nədir, nədir. Goranba rayonunun həkimlərinin bir xüsusiyyəti var. Deyir, bu sənədləri götür əlinə, apar filan kəsə fesadlatdır, filan otağa. Otağın nömrəsini də demir. Bu, getməlidir resepsiyona, həmən otaqdakı həkimin adına sənəd götürməlidir, getməlidir həmən otağa. Deyirlər ki, təlimatda belə yazılıb, ay filan qanunda belə yazılıb, belə yazılıb. Və o qanunda da nə yazıldığını tam vətəndaşa demirlər. Məsəl üçün, əlillərin, vətəndaşların özlərinin hüquqları var, hər bir xəstənin özünün qanunu var. Bu qanunda konkret göstərilirmi ki, hansı həkim hansı tələbatı yerinə yetirilməlidir, hansı statiyanı hansı həkim icra eləməlidir. Məsəl üçün, filan işi filan adam görməlidir. Amma elə yazılmır. Qanunda nə tər yazılır, yaxud da qərarda əlillərə bu dərmanlar verilsin, əllərin bu hüquqları var, pulsuz müalicə olunur, harada müalicə olunur, kim tərəfindən? Müvafiq icra hakimiyyəti deyir, prezidentdir, nə tər əlil geçsin, prezidentdən hüququnu tələb eləsin. Bunun hamısını yazan Azərbaycan Respublikasının prezidentidirsə, o gərək bir şərait yaratmalıdır ki, əlil ona birbaşa çıxa bilsin. Yox, bunu yazan Nazirlər Kabineti deyil, Milli Məclis isə, Milli Məclis orada yazmalıydı ki, müvafiq icra hakimiyyəti orqanı, prezident deyil, deyək ki, filan kəsdi, filan kəsdi, filan kəsdi. Bunu yerinə yetirəcək adam kimdir? Niyə vətəndaş ora gedəndə həmən banisanın, xəstəxananın adlarını da dəyişibsiniz, hərəsinə bir ad qoyubsunuz, yanıltma işləyən uşaq bu adı deyə bilməz. Hə, getməlidir, filan kəs bunun bu işini görməlidir. Mən mesestirə hanı, həkimin yandakı mesestirə hanı ki, o xəstənin əvəzindən, o xəstəni bu dalınla sürüyə-sürüyə bu adam yoldaşını, bibisini mi, qardaşını mı, qardaşının yoldaşını mı, bacısını mı, hər kimdirsə, bu həmən banlisada, otaqlarda gedib növbə üstündə, özdə vətəndaşların yuxarı mərtəbələrdə balik var, həkimlərin 4-5 yığılıb. Bir otağa, hə, nədir? Pandemiyadır. Xəstəlik artıb. Pandemiya demiş. Bu yaxınlardan getmişəm ki, mən şizofreniya xəstəsiyəm. Ma pandemiyadan peyvənd olmaz. Ma nə o sənəti verən yoxdur, nə qanunu verən yoxdur. Harada bunun sənətləşdirməsi hanı? Qanunların kitabı var orada, o olmalıdır. Ərzələrin kitabı var, qeydiyyat kitabı var, registrasiya kitabı var, sənədlərin, məktubların. E-maillərindən göndərməlidirlər ki, hansı məktub hara getməlidir. 15 gün müddətində Obşi Respublikada olmalıdır cavablandırma. Bu rayonda 3 gün, 4 gün ərzində cavablandırmalıdır. Bunları qoyduq qırağa. Qayıdıraq mövzumuzu. Hanı həkimin mesestrası tip bacısı ki, o kömək eləməlidir, yanına salıb aparmalıdır, sapravajizat eləməlidir xəstəni, pul güdmədən, həkim pul güdmədən, mesestra pul güdmədən, incitmədən, dəqiq, otaqlara düzgün bölünməlidir. Amma bunların hamısını biz deyirik, biz eşidirik.
Bax, məsəl üçün, deyəndə də bu boyda adam, sən bilmirsən, təkcə sən döysən, bu boyda adamın başına bu işləri gətirmişik. Sən tək döysən, hamıya belə edirik. Argument gətirirlər bunu. Onların haqqını tələb eləyəndə məmur deyir ki, niyə öz haqqını tələb eləmişsən? Öz haqqını tələb eləyəndə deyir, görmürsən, səndən başqa nə qədər adam var. Bu nədir? İnzibati məcəllədə nə deyirlər buna? İnzibati xətalarda, cinayət məcəlləsində, prosessual məcəllədə nə deyirlər buna? Mən buradan durub o statiyaları deyəcəm sən, siz orada nə iş otursunuz? Mən öncə bezmişəm statiya danışmaqdan. 642, 594, nə bilim, 596, cinayət məcəlləsi 303, 304, 305, 302, 313, 319, 313-dən 319-a qədər. Hakim məcəllə ilə işləməli olduğu halda deyir ki, mən işləyirəm Ali Məhkəmənin plenumunun qərarı ilə. Açıb baxıram, o qərarda mənim xeyrimədir. Vətəndaşın əleyhinə bir dənə qərar qəbul olunmuyor. Amma o qərarı oxuyanda vətəndaş onu başa düşə bilmir. Bunun məmurun əlinə keçəndə, hakimin əlinə keçəndə bu qərar götürür vətəndaşa ürəyi istədiyi kimi elə bir Quran kitabını yaxud da Bibliyanı təfsir edir. Burada İsa əleyhissalam belə demək istəyirdi əslində. Məhəmməd Peyğəmbər, Əfrasiyab əleyhissalam, Nuh bunu belə demək istəyirdi. Akşi, qanunun yazılışının, qanunun registrasiyasının tələbləri, qanunları var. Azərbaycan Respublikasının qanunlarının, qərarlarının reyestri xidməti registrasiyadan, o kitablardan, o qanun topluluğu kitabının içində neçənci maddədə, neçənci məcəllədə, bunları nə tez unutdunuz? Bunları məmurun qanunda müvafiq icra hakimiyyəti orqanı kimdir? Dövlətdirmi, hökumətdirmi, prezidentdən istəyəndə kim cavab verir? Bu qardaş gedir, aidiyyət üzrə hədəfində tutduğu, bildiyi ki, bunun xəstəsinə kim baxmalıdır? Həmən xəstəyə baxmaq olan həkim bu adamı göndərir, get yaxma bir, rengindən keç, oradan keç, buradan keç. Müxtəlif yerləri göndərir. Süründürməçilik, başa düşürsünüzmü? O həkim yerində olmur, get sabah gələrsən, bugün məzuniyyətdədir, pandemiya ilə əlaqədar gedir. Getdim pandemiya ilə əlaqədar da, bir ayın 11-də mən iynə vurdum. Yox, 9-uydu. Hə, orada heç kim yox idi, həkimlər də çıxıb getmişdi, deyir, biri violent komata gedib, toya gediblər, filana gediblər, fəşməkana gediblər, yasa gediblər. Banketdir, ad günü keçirilir. Mən başa düşə bilmirəm, pandemiyadırsa nə toy, nə banket, nə Puket keçirirlər səfərbərlik idarəsində hansı puketdir, mən anlaya bilmədim ki. Səfərbərlik idarəsində deyir toydur, ma banisədə deyirlər ki, ora toya gediblər, vayankamata. Onu başa düşə bilmədim. Möhtərəm prezident, siz bu dövlət məmurlarına tapşırıbsınız ki, onlar iş vaxtı toya geçsinlər, yaxud da qanunları yazanda Azərbaycan dilində başa düşülməsi mümkün olan kimi yazmaq əvəzinə, sanki rus dilli bir insan yazıbmış bunu, yaxud da ingilis yazıb, Azərbaycan qrammatikasını yaxşı başa düşmədiyi üçün bilmədən səhvlər düzəldib, buraxıb. Biz bunu səhvlərini düzəltməliyik, hakimlər öz istədiyi kimi, məmurlar öz istədiyi kimi düzəltməlidir, vətəndaş da öz istədiyi kimi. Qanunun neçə yerə yozmaq olur? Qanunun neçə üz olmalıdır? Bu siyasət deyil ki, deyəsən ki, bir söz elə deyəsən, 5-6 məna verir. Qanunun bəs biz bildiyimizə görə siyasətdən uzaqdır. Bunu da xəstəxanada rentgen tomografiya, MRT maqnit tomografiyası. Mən belimdən getmişəm neçə dəfələrlə ki, məni göndərin, gedim MRT-yə. Deyir, balinisamızda MRT yoxdur. Deyirəm maqnit tomografiyasına, deyir o da yoxdur. Deyirəm rentgenə, deyir rentgendən onurğanı bilmək olmur. Onurğamda çıxıq var. 3 aydır, 4 aydır belim ağrıyır. Dünən sıraxa gün mən onurğamın bu belin ağrısından tərpənə bilməmişəm. Mənə maraqlı fakt odur ki, mən
Keçən il gedəndə yay ayları idi. Bir daha da həkim özü dedi ki, o boyda pul verib, dövlət bizə MRT göndərib. Özüm aparat gətirmişəm. Nə oldu bu? Bir yoxluyun, bir mənə cavab verin, görün. Bir vətəndaş kimi maraqlıdır, sizə də maraqlıdır. Qanun bundan maraqlanır. Bunu qanun tələb edir ki, hanı görən bu rayonuna göndərilən cihazlar, onu getdiniz, lentini kəstiniz, qəşək təmtaraqla, vətəndaşları da qovladılar, polislər. Bir nəfər gəlib baxa bilmədi ki, o banisə nə tər açıldı, o idman zalı nə tər açıldı, o idman kompleksi nə tər açıldı. Heydər Əliyev parkını gəldiniz, yoxladınız, nə tər. Mən sonradan getdim, nə qədər videolar çəkdik Elbrus işinə ki, Heydər Əliyev parkında əyaq yolu nə gündədir, orası, burası nə gündədir. Hətta vətəndaşlar bizə qınadılar ki, gedib niyə əyaq yolunu çəkirsən? Haranı çəkim? Məmurun yanına gedib məmuru çəkmək olur mu elə bilirsən? Qolu bəylərini göndərir, ged onun telefonunu al, qır, baba sal, qoy səni vursun, ya sən onu vur. Qanunun bir tərəfində də var ki, icazəsi olmadan çəkmək olmaz. Gərək gedib icazə alasan, o da icazə vermir. Biz elə bilirsiniz, bura körlər mi şəhərdir? Bunun hamısına gətirmək lazımdır subordinasiya. Niyə qanunu oxuyub başa düşmək mümkün deyil? Mən çox məhəttəl qalmışam. Oturub adam siqaret çəkir. Deyirsiniz ki, siqaret çəkməyin. Bu boyda bu çatışmazlıqlar, məmur öz başınalığı. Bu siqaretin tərkibi nədir? Heç bir maraqlananınız oldu mu? Bir araşdıranınız oldu mu ki, bu vətəndaş niyə deyir bunun tərkibində tütün yoxdur? Azərbaycanda tütün istehsal bəs bu İqtisadiyyat Naziri deyir ki, Azərbaycanda əkinçilik, tütünçülük, taxılçılıq. Taxılın qiyməti keçən dəfə də videoda səhv demişəm bilmir. Keçən il 24 qəpik idi, bu il 55 qəpik. 55 qəpik olubdur. 2 dəfədən çox suyun qiyməti 120% 120% qalxıb. Bənə gözlədiyimiz benzinin qiyməti 120%, suyun qiyməti 120%, qazın qiyməti elə işığın, elektrikin, energetikanın. Və bu həkim də nəsə qırpıtmalıdır mı xəstədən? Həkimin maaşını qaldırmayıb və kommunalı qaldıranda, polisin maaşını qaldırmayanda, hərbiçinin maaşını. Və mən keçən dəfə yazmışam. Deyir ki, bax bura bax bu divar, nəyə görə burada çəkirik? Hələ də 50-nin yaşayış yerinin yaxşılaşdırılmasına, möhtərəm prezident, sənin bir sözünü sərəncamını yazır. Deyir, 20 iyun 2014-cü il tarixli 569 nömrəli sərəncamı ilə əhatə olunan imtiyazlı şəxslər kateqoriyasından deyilsiniz. O sərəncamı oxumuşam mən, yenə də deyirəm. Bəs mən Müdafiə Nazirliyinə yazmışam axı ki, hani mənim xidmət illərimin qeyd edildiyi mənim 181, 414, 181, 161, 172-də o ezamiyyətlər, orada xidmətlər, onlar hamısı hərbi biletə döyülmüşdü, mənim zabit şəxsi vəsiqəmə döyülmüşdü, vurulmuşdu, peçatlanmışdı. Hərbi hissə komandirinin əmrindən mənim çıxarışlarım var, aldığım maaşların çıxarışları var. Onların heç biri düzgün yazılmayıb, xüsusi təyinat idarəsi tərəfindən. Və mənə deyir ki, Ziyabinyada prospekti 43 ünvanda yerləşən Əmək və Vətənli Sosial Müdafiə Nazirliyi tabiliyində Dövlət Sosial Müdafiə Fondunun xüsusi şərtlərlə təyinat üzrə mərkəzi filialına müraciət etməyiniz. Açıq, xüsusi təyinatlarla şərtlər idarəsinin mərkəzi filialı nədir? Bu nə sözdür? Bu nə anlam ifadə edir? Bununla nə deyilmək istəyir burada? Mənə lazımdır mı bu? Mən deyirəm, hanı mənim xidmət illərimin qeyd olunduğu əmrlərdən çıxarılış, qeydiyyatlar, registrasiya sənədləri, 181 saylı hərbi hissənin pozisiyasında xidmət eləmişəm. 2011-də çıxmışam. 2014-cü il qanunu 2011-ə şamil edilməz. 2014-də qədər mənim hüquqlarım harda gizləndi? Heç onu yazmadı axı ki, mənə pensiyanı düzgün kəsməmişdilər. Təzədən pensiya düzgün hesablandı. Bunu kim yazıb? Roman Patenko. Sosial büdcə dairəsinin Sosial Təminat və Pensiya Şöbəsinin rəisi. Bu adam bunun üstünə atır. Kimin? Bax, bu Şahin Əliyevin. Mən yazmışdım Sosial Müdafiə Nazirliyindən şəxsiyyətlə iş idarəsinə və eyni zamanda Sosial Müdafiə Nazirliyinin özünə. Mən o kişi çək. Ki, bəs sizin buraxdığınız, ehtiyata çıxartdığınız zabitə, əlillik verdiyiniz zabitə yaşayış yeri yaxşılaşdırılmır, müalicəsi olunmur, tibb xidmətlərindən yararlana bilmir.
Adi grip nədir? Gripin mən dərmanını bu balinsadan alamıram. Deyir ki, bizdə o dərman gəlməyib. Digər bahalı dərmanlar da var. Onun da heç biri deyir bizdə yoxdur. Düzgün vermir dərmanları. Bunların hamısını təkrar-təkrar sizə deyirəm. Vətəndaş nə etməlidir? Başını götürüb qaçmalıdırsa oradan yazın ki, sənin hüququn yoxdur. Hani mənim hüququm? Ha, müvafiq icra hakimiyyəti orqanı. Kimdir bu müvafiq icra hakimiyyəti orqanı? Bunun adını düzgün bura yazmaq olmaz mı? Bu adın altında 1000 dənə məna var. Mən nə bilim icra hakimiyyəti orqanı? Mən də çaşıb gedirəm Goranboranın icra hakimiyyətinə, katibliyinə. Sabiza gedirsən, deyir mən döyürəm, get icraya. İcraya gedirsən, durub baxır, heç nə deyə bilmir. Nə desin axı, o da mənim kimi bunu zaten adamın savadı yoxdur. Bir de bunun dalından mı düşsün ki? Yazır ki bana, filan filan illərdə filan qədər saat pensiya verilib. Əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanunun 29.1-ci maddəsinə əsasən əmək pensiyasının sığorta əks mənim nəyimə lazımdır? Mən deyirəm prezidentin 2019, 2020, 2021-ci ildə verdiyi bütün növ müavinətlərin artımı haqqında qərar. Gör nə qədər sərbəst danışıram. Gör nə qədər aydın deyirəm. Hanı bəs o qərarlarda 14%, 18%, bir də 20% pensiya artımının indeksləşdirilməsi. Bu statistika idarəsinin deyir verdiyi məlumata əsasən bu qanunun 20-ci maddəsində göstərir ki, bazarda qalxan qiymətlərə əsasən indeksləşdirilir. Bazarda qardaş qiymət 250% qalxıb. Buyur indeksləşdir. 18% əgər bir qalxdısa 2019-da. O 18% qalxanı bir də 20% qaldıranda bilirsən nə edir? Gəlir 60% keçir. Onu da bir dəfə 14% qaldıranda gəlir 250% keçir. Bunu niyə eləmirsiniz ki? Quyruğundan bir kəsirsən, qənədindən bir kəsirsən. O bir balaca uşaq olanda mən mama əppək verirdi ya birinin maması əppək verirdi çıxırdı. Çöldə onun əppəyini əlindən alırdı, sonra derdi yala, ağlayırdı, derdi yala, verir öz ağzımıza qoyduq. İndi nazirlər, sosial müdafiə işçiləri, müdafiə işçilərinin nazir, müdafiə nazirinin işçiləri, nazir kabinetin işçiləri, Milli Məclisin prezident sərəncam verir, bu qədər qaldıracağım, deyir hala, ağzını açsan yine öz ağzına koydu. Saat çatdı, bu, heç nə. Bunu başqa siz elədiyiniz şeylərdir, bunu mən eləmirəm, bunu siz eləyirsiniz, bu qanunu da mən yazmamışam, mən yazmış olsam, bu hərəkəti mən eləmiş olsam, mən sadəcə bir güzgüyəm, sizə bunu göstərirəm. Öz əməlinizdən razısınızsa bana yazın ki razıyıq. Biz belə heyl xoşumuza gəlir sizi belirlemek. Yox səhv edirsinizsə, düzgün qərar qəbul eləmirsinizsə, məni Nicatı göndərin ora işləyək orada. O qərarları düzəldək, düzgün prezidentin qərarını haqqa çatdıraq. Əgər prezident özü səhv qərar veribsə, bu qərarı nə var ki düzəltməyə? Çətin bir şey deyil. Çıxar televizorda diyor ki, bu karar belə olmalıdır, belə olmalıdır. Ama biz yeter ki o kararı başa düşeyi. Kardeş, verdiğim sualın cevabını bana göndermirsen axı. Ay Şahin Əliyev, direktor. Ben sana teşekkür ederim, yoldaş Batenko, yoldaş Şahin Əliyev. Belki de biz hərbi xidmətdə bir yerde olmuşuq. Belki de ben sizi yüzden tanıyorum, diyemmerim. Belki de oturup bir yerde bir çay içmişik, belki de qohumluğumuz çatır. Ama ben hele yadıma gelmedi ki, yine Şahin Əliyevle, yine yoldaş Patenko'nun oturun bir qabağa söhbət edeyim. Bir məni çağır, deyir ona bola dərdin nədir, sərin nədir, niye belə edirsən sən? Mən niye? Deyir ki, əlavə olaraq bildirir ki, əhalinin sosial müdafiəsinin gücləndirilməsi sahəsində əlavə tədbirlər haqqında Azərbaycan Respublika Prezidentinin 2019-cu il 25 fevral tarixli sərəncamına əsasən müharibə veteranlarına 80 manat yaxşı demiş. Mən cəbhə bölgəsində olmuşam. Döyüş tapşırığını yerinə yetirməkdir cəbhə bölgəsində olmaq və hərbi hissə komandirinin müdafiə nazirinin əmrlərini yerinə yetirmişəm. Orada mən zədələnmişəm. Bu mana götürüb yazıblar ki, hərbi xidmət dövründə. Ay qardaş, arxa pozisiyada olanı da hərbi xidmət dövründə yazırsan, arxa cəbhədən. Və mən erməninin qabağında olmuşam. Lori dildə deyirəm ki, başa düşürsün ey bu. Cəbhə xətti, Azərbaycan Respublikasının təmas xəttində olmuşam 2011-ci ildə. Başa düşdünüz? Üç dildə deyirəm. Frontda, pozisiyada.
Bilirsiniz mi? Yani bu sözleri demekle heç ne bitmir. Bunu icra eləmək lazımdır. Hani prezidentin verdiği əmir sərəncam? Bunlarla bir bizim işimiz kalmadı. Onu koyduk qırağa. Ne vaxtı sizə bir şey yazanda oradan götürüb statiya basırsınız. İcra hakimiyyəti də, sabezi də, o birisi, bu birisi. Xəstə əgər get-gələ salınırsa, bu hələ dərd yarıdır. Məni heç göndərməyiblər ki, gedim müalicə olun. Hara? Naftalana. Bir onurğalar, çiyində qırıq, başda travma. Bunları qoyanda bir qırağa nə olur? Qanunda əlil və vətəndaşın hüququnda konkret kim eləməlidir sözü yoxdur. Eləcə bu olmalıdır. Ay balam, bunu kim eləməlidir, ay qardaş? Ay qanunu yazan gözəl insan. Mən zəng edirəm qaynar xəttinizə, oradan bana cavab verib Azərbaycanca danışamayan məmur. Ya ingilis aksenti ilə danışırsan, ya rus aksenti ilə. Sən mənim dilimin qramatikasını bilirsənmi ki, bir yazığın qanunu da mən oxuyub oradan bir nəticə. Özüm heç bilmirsən, həkim resepti kimi. Goranboyun həkimlərinin yazdığı resepti aparanda aptekdəki oxuya bilmir aptek işçisi. Aptek işçisinin özünün də heç tibbi təhsili yoxdur. Aptek işçisinin özünün lisenziyası yoxdur. Adicə bilmir ki, vətəndaş ona yaxınlaşanda vətəndaşın təzikini ölçməlidir, prob qoymağı bacarmalıdır, filanı feşməkanı, hər bir aptekin özünün içində mərkəzi xəstəxanadan bir nümayəndə, bir işçi olmalıdır, bir qaynar xətti olmalıdır, bir başa çıxmalıdır. Yoxdur, tulla qırağa. Pulunu ver, al apar, ölərsən, qalarsan. Bilsən nə yoxşur o? Ramin Bayramov var idi, onun işçiləri demişdi, bilmirəm, yoxsa Sosial Müdafiə Naziri işçiləri demişdi, təbib demişdi, bilmirəm. O peyvənddən deyir olan olsa, biz onun ailəsinə 11 min manat mı, yoxsa 10 min manat mı, yoxsa 1000 manat mı, yoxsa 1000 dollar mı pul verəcəyik. 1000 dollar demiş, Samir Şərifov yoldaş, buradan səni salamlayıram, Maliyyə Naziri. Sən, mən görməmişəm o çıxışı, yalan danışa bilmərəm. Samir Şərifovun bütün çıxışlarını axtardım. Orada bir dənə videodan başqa ki, güya bu belə bir çıxış eləyib, deyib ki, Azərbaycanda heç bir qiymət artımı yoxdur. Əvəzində deyir, qiymət artımı yoxdur, amma maaş artımı var. Samir müəllim, sən bazardan gedib bir kilo turşu alıbsan mı, bir kilo pomidor alıbsan mı? Belə deyək, sizin dildə deyək. Aldığınız təzə maşınların gömrük qiyməti ilə maraqlanırsınız mı, yoxsa rastlamoşqasız keçib o maşınlar? Evlər, villalar, xarici drap paltolar, tonlarla. Heç o qiymətdə çox görsənməlidir, əslində, deyəsən o da pulsuz keçir sizə. Bütün Azərbaycanın məmurları nə ilə məşğuldur? İqtisadiyyatla yox, bizneslə. Hamısı deyir ki, biznesim var. Bəs məmur biznesin əgər məşğul olursa, necə ola bilir ki, bu qanunda göstərilən bu artımları bu görmür? Biznesmen bilməli deyilmi, iqtisadiyyatda nə qədər artım oldu, qiymətdə nə qədər artım oldu, pulun dalında nə durdu, mal durdu, nə durdu, bu pul endi mi, qalxdı mı, bu pul oyunları, iqtisadiyyat oyunları, bunlara bazar iqrad oyunlar. Bu məmur və deyirdiniz məşğul olmalı deyil, məşğul olursa nətər? Və deyir mən, və bu var dövlət hardan gəlib deyəndə deyir mən biznesmenəm, mən qohumlarıma tapışırmışam. Biznesmen nə gəzir, ha, kişi vəzifədə? Mən valla mühəttələm, düzünə düzü oturub fikirləşirəm ki, bu hökumətin məmurlarının dediyi sözlərə biz, əgər hökumətin sözü kimi baxsaq, mən dövlətdən danışmadım. Dövlətin başında yenə də deyirəm, duran bizim seçdiyimiz prezidentdir. Bələdiyyələr də biz seçmişik, amma bələdiyyə həm hökumətdir, həm dövlətdir. Əgər prezident durursa, onun başında o dövlətdir. Əgər başnazir durursa, onun başında o hökumətdir. Bu sözlər bir-birinə uyğun gəlmir. Nətər olur, hələ də başlaşmaq olmuşdur. Əlinin papağı vəlinin başındadır. Yoxsa vəlinin papağı əlinin başındadır. Kim kimə tabi edir?
Bunu bilmek bu kadar mı çetin meseledir? Ben çok böyle heyret edirim. Pensiyanın artımında səhv məlumat, çaşdırıcılıq yaxud da digər qanunun. Oxuyursan belə, sana oradan izah gəlir belə, sana götürür oradan statyanı basır. Mən nə sual verirəm? Deyirəm ki, hani mənim pensiyamın artımı? Sadə söz soruşdum, sözü onu cavablandıramadınız. Möhtərəm Müdafiə Naziri, Azərbaycan Respublikasının Sosial Müdafiə Naziri, sizə Azərbaycan Respublikasının Milli Məclisi və Azərbaycan Respublikasının Prezidenti sizə göndərdiyim məktuba başqa-başqa adamlar cavab verir. Başqa-başqa adamlar zəng eləyir. Fərhad Əliyev, Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi. Mən Fərhad müəllim, sana göndərdiyim məktuba başqası cavab verir. Mənim məktubumdan sənin xəbərin var mı? Heç sən məni tanıyırsan mı? Biz bir-birimizi tanıyırıq mı bak şimdi? Konstitusiya Məhkəməsi vətəndaşı tanıyır mı? Vətəndaş Konstitusiya Məhkəməsindən bir oturub söhbət edibdir mi? Mən demirəm, prezident məni qəbul eləsin. Mən deyirəm, Konstitusiya Məhkəməsinin sədri məni qəbul eləyə bilərmi? Məni tanıya bilərmi? Mən bunu soruşuram. Onu da qoyduq qırağa. Niyə tanıyaq bir-birimizi? Bir oturaq, çay içək, söhbət eləyək, bir danışaq. Bir-birimizin dərdimizlə maraqlanaq. Nə olar adamıq da, bir-birimizi bu, hamımız bu dövlətin uşaqlarıyıq. Mən də istəyirəm bir kursa gedəm, ingilis dilini, alman dilini öyrənim, bir dünyanı gəzim. Birinci hələ belimi müalicə elətdirim, sonra söhbət yox. Yəni bu 40 belə mən hara gedim? Gedim, təsəvvürlə 40 belə, bu qrijalı belə mən getmişəm Almaniya. Faciə. Burada müalicə olunum ki, burada kurslara gedim də, mənim 40 yaşım var. Mən də istəyirəm əlillərin müəssərliyi haqqında həmən o statiya əsasən əlillərin hüquqi yardımları, təhsil haqqındakı mən bir ingilis dilimi təkmilləşdirim, rus dilini, ispan dilini öyrənim. Gedim xarici dövlətlərdə belə gözəl savadlı vətəndaşlarla bir oturum, bir qismat çay, çörək, ölkəmi təmsil edeyim savadlı şəkildə. Nə olar ki? Bu desinlər ki, gör bu Azərbaycanın əlili belə savadlıdırsa, gör bunun sağlamı nə cür savadlıdır. Niyə biz xarici dövlətlərin o mütəxəssislərinin danışıqlarına Türkiyənin, Almaniyanın, İranın, Rusiyanın, Monqolistanın kişi, Monqolistanın alimi çıxıb dünyada milyarderdir öz elmi patentlərlə. Elon Musk kimdir? Monqol. Qıyıq göz. Azərbaycanda Elon Musk kimi bir adam ola bilməz ki. Yəni, bu qanunları Fransa, Yunan qanunları, Yunan, Roma, Fransa, Almanya, nə bilim, Anglo-Sakson, bu hüquq formulaları Azərbaycana niyə xarici dövlətdən gəlməlidir ki, Azərbaycanın özündə hüquqi bilən bir nəsə deyim, yoxdur elə bir mütəxəssis. Mən təkid edirəm, mən bu videoda göstərdiyim bu çatışmazlıqların hamısını qeyd eləyəsiniz. Sadə suallar verdim sizə, sadə təkliflər verdim sizə. Onu videonun altında yazasınız və cavablandırasınız ki, bu qanun sizdən nə istəyir? Vətəndaş sizdən qanunu nə cür tələb eləməlidir? Siz qanunu kim yerinə yetirməlidir və qanunda niyə bu yazılmayıb ki, əgər bu olmalıdırsa, kim tərəfindən yerinə yetirməlidir? Buyurun, diqqətinizə görə minnətdarım.